Kərimov Bəxtiyar Ucar rayon sakinidir. Vətən müharibəsində şəhid olmuş Elçin İsmailovun dostu olan Bəxtiyar, şəhid atasının aldığı pensiyanın kəsildiyini, bunun şəhid adına hörmətsizlik olduğunu deyir. Bura Ucar rayon şəhidlər xiyabanıdır. Allah burada yatan bütün şəhidlərimizə rəhmət eləsin. Burada yatan oğullar bizim başımızın tacıdır. Bu oğulların valideynləri də bizim başımızın tacının qaşıdır. Onu mən qoydum. Yani asobu qeyd edirəm ki, qoy bunu hər kəs bilsin. Allah hamısına rəhmət eləsin, o cümlədən Elsin qardaşımıza da. Bu Elsin qardaşımız bizim əsrin, bizim ilin, bizim millətin, bizim rayonun Mikhailosudur. Bu oğlan 052 saylı hərbi hissədə qulluq eləyib. Yani xüsusi təyinatda olub. 223 erməni öldürüb, 223-dən 23 nəfəri yüksək rütbəli Erməni şərəfsiz olub. 223 erməni öldürən oğlanı, məhv eləyən oğlanın atasının bugünkü gün Ucar rayonunda pensiyası kəsilir. Üzümü tuturam buradan birinci növbədə, üzümü tuturam Sahil Babayevə. Sahil Babayev, sənə nə pis deyəliyib, millətə nə pis deyəliyib bu oğlan ki, sən bunun atasının, sən bunun valideyninin pensiyasını kəsirsən. Nə ilə əlaqədar? Nədir məqsədin? Düşmənçiliyin var bu adamlardan, bu şəhid ailələri ilə. Şəhid ailəsi ilə bu adam nə iş görür baxı? Bu oğlanlar aslan simasında xain deyil. Bunlar insan formasında, insan cildində canavarlar olublar. Bunlar əskərlikdə, bunlar döyüşdə can qoydular. Bu oğlanlar dişi ilə erməni şərəfsizin boynun damarını dişləyib kəsib öldürən oğlanlardır. Üzümü tuturam buradan Ucar rayonunun deputatına. Ramil müəllim, sən niyə maraqlanmırsan? Niyə bir dəfə maraqlanmadın? 23 şəhid verdi bizim rayon. 23 şəhidin birinin dəfinində oldun sən. Yaxşı, bunu da qoyduq qırağa. Siz niyə maraqlanmırsınız? Bir deputat ol, deputatsan da bir gəl çıx rayona, gəl çıx millətin içinə bir soruş gələn. Yaxşı, millətlə maraqlanmırsan. Bu şəhidlərin valideynləri ilə maraqlan. Niyə maraqlanmırsan ki? Bu biabırçı vəziyyətdir. Bu oğlanın atası Mübariz dayı. Gəlib mənə xahiş edir ki, mən neçə dənə yerə müraciət eləmişəm, mənim problemimi həll eləmirlər. Xahiş edirəm, bir vətəndaş kimi məhkəmə olun. Mən onun oğlunun dostu olmuşam. Mənim dostum olubdur, bu rəhmətlik. Bu nə hərəkətdir, bu nə biabırçılıqdır siz edirsiniz. Niyə göz yumursan, Ramil müəllim, niyə göz yumursan Ucar rayon icra hakimiyyəti? Sizə bir söz deyim. Bu həyatda, gələk yerin altında, torpağın altında düzgün yatmaq üçün gələk torpağın üstündə də düzgün yaşayasan. Sağır Babayev, sən əsas sənsən, işlərin başında duran sənsən. Sənsən bu millətin yerli-yersiz pensiyasını kəsən, bu millətin nə deyim, haqqına girən, o cümlədən bu şəhidin, bu oğulun, bunu dünyaya gətirən atanın, ananın, bunu bu dünyaya gətirən ata-ana buna halal tükə gidizdirib deyinə bu oğlan belə böyüyüb, vətənpərvər böyüyüb, canını getdi verdi vətən uğrunda. Haradaydın bu oğlanlar canların vətən uğrunda verəndə? O cübbultuda, o tapbultuda, o qırğında, sən kabinetində, kondisyonerli kabinetində oturanda bu oğlanlar can qoyurdular. Bu nə hərəkətdir? Sənin və sənin kimi məmurların, birək paltar geyinib gəzdiyi ölkənin etiketin bu oğlanlar vurub. 44 günə həll elədilər. 44 günə bu millətin namusunu təmizlədilər. 44 günə bu millətin həsrətin çəkdiyi torpaqları geri aldılar, qaytardılar. Sən kimsən ki, sən şəhidin valideyninin pensiyasını tutursan, sənə məktub yazıb, yenə deyirəm, bu şəhidin valideyni Mübariz dayı, sənə məktub yazıb. Niyə bu məktuba cavab vermişsən? Bu oğlan duruşuna bax. Bu oğlan duruşuna bax, hər oğlun duruşu da öyle bu. Bu oğlan durduğu duruş hər oğula qismət deyil. Burada yatan oğlanların, burada yatan şəhidlərin hamısına Allah rəhmət eləsin. Allah hamısına rəhmət eləsin. Hamısı can qoyublar. O cümlədən də bütün Qarabağ müharibəsində şəhid olan bütün oğlanlara Allah rəhmət eləsin. Allah onların valideynlərinə səbir versin. Bu nə hərəkətdir? Mənsur müəllim, sən gedirsən deyirsən ki, şəhəri inək malqara götürür ağaçları yiyir, deyirsən, deyirsiniz bizlik deyir. Su problemi bizlik deyir. O bizlik deyir. Bu bizlik deyir. Nədir sizlik? Biz sizi başçı bilib, bu oğlanları dəfn eləyəndə, bu oğlanların məclisində sizi başçı bilib qabağa bıraxmışıq. Başda otuzdurduq ki, siz böyüksünüz, siz axsaqqalsınız. Budur axsaqqallıq, budur böyüklük, budur icralıq. Nə deməkdir bu, nə biabırçılıqdır? Bu oğlanın atası gəlib məndən kömək istəməlidir. Ha? Bu radiyyəti orqanlar hardadır? Ucar rayon
deputatı Ramil müəllim. Yadınızdadır Ramil müəllim sizlə görüş keçirdəndə, Qərəböhdə görüş keçirdəndə. Mən bilirdim ki siz bu millətin sözünü deməyəsiniz, bu ucar cəmaatın sözünü deməyəsiniz. Bu ucar cəmaatına siz nətər deyim, durmayasınız, kömək durmayasınız. Mən bilirdim bunu. Bunu hamımız bilirdik. Bunu özünüz də yaxşı bilirsiniz. Sizə bir kəlmə söz deyim, Bu millətlə, bu ucar rayon cəmaatından belə rəftar eləmir. Mən bura bu videonu çəkməyə gələndə çoxlarının xəbəri var. Mən buradan video çəkmək istədiyimin çoxlarının xəbəri var. Sadəcə olaraq demək istəyirəm ki, mən bura video çəkməyə gələndə mənə deyirlər ki, hamısı boş şeydir. Gedəsən, çəkəsən, işıqlandırasan, heç kim səsinə səs verməyəcək. Buradan üzümü tuturam. Sadəcə olaraq bir insan kimi, bir vətəndaş kimi, bir şəhidimizin dostu kimi. Buradan üzümü tuturam. Hikmət müəllim sizə. Siz bu 052 saylı hərbi hissənin, bu canavarların komandiri olmuşsunuz. Siz bu canavarlara, bu oğlanlara siz ata olmuşsunuz, dayaq olmuşsunuz döyüşlərdə. Xahiş edirəm, birbaşa sizdən sizə müraciət edirəm, xahiş edirəm sizdən. Bir komandirimiz kimi, bir nətər deyim, sərkərdəmiz kimi, bir başı ucu uca alnı ağ, nətər deyim, bir döyüşçü kimi bu işin üstünə düşün. Bu şəhidimizin atasının pensiyasını həll eləyək. Problemini həll eləyək. Mən sizdən çox xahiş edirəm. Bu video çox adam baxacaq. Baxacaqlar özdə mənə də o sözü deyən adamlar ki, mən bura gələndə mənə deyirdilər ki, boş şeydir. Mən inanıram ki, mənə çəkdiyim bu videonun bir təsiri olar. Aidiyyatı orqanlara bu problem həllini tapar tezliklə. Tapar da Allah qoysa. Tapmasa da yenə də çəkərəm bu şəhidin qəbrinin üstündən, bu şəhidin xeybanından yenə video çəkəcəm, işıqlandıracam. Gücüm çatdığı qədər. Yenə deyirəm, üzümü tuturam yenə sizə. Sahil babayı, Ucar rayon icra hakimiyyəti, Ucar rayon deputatı. Bu millətlə belə rəftar eləməyin. Bu millət heç vaxtı nə sümüyə it olmadı, nə də artığa çaqqal. Bu millət həmişə başı uca, bozqurd oldu, canavar oldu. Həmişə də belə olub. Həmişə də belə olacaqdı. Gəlin bu insanın, bu valideynin səsinə səs verin. Ayıbdır. Bu onun ayıbı sizə yetər. Bunun biabırçılığı sizə yetər. Biabırçılıqdır. Bu birbaşa biabırçılıqdır. Birbaşa millətin qeyrətinə, birbaşa millətin namusuna toxunmaqdır. Çünki bu oğlanlar canın qoyub. Bizə əmanət edib getdiyi şey vətən bir olan ailə başçıları, ailə üzvləri olub. Qeyrətləri namusları olubdur. Belə hərəkət eləməklə Sahil babaya, bu millətin qeyrətinə namusuna toxunma ginən. Ayıbdır, yaraşmaz. Ayıbdır. Ayıb olsun sizə. İcra hakimiyyəti sizədir. Görün nə işdir, nə hadisələr baş verir bu rayonda. Baxın da bir maraqlanın da. Niyə maraqlanmırsınız? Belə bir insanların valideynlərinə, qeyrətlərinə, namuslarına biz sahib çıxmalıyıq. Rayon cəmaatı sahib çıxmalıdır. Ölkəmiz sahib çıxmalıdır. Millətimiz sahib çıxmalıdır. Bu nə bir abırçılıqdır? Bu nə deməkdir? Sən bu oğlanın duruşuna bir dənə bax gör. Bu oğlanın haqqını yemək olar. Bu oğlana qarşılıq, haqsızlıq eləmək olar. Burada Mənsur müəllim, bu rayonun icra hakimiyyətləri olubdur. Əhməd Qurbanov olubdur bu rayonun, Allah rəhmət eləsin, gözəl icra başçısı olubdur. Rəşid Mehdiyev olubdur. Rəşid Mehdiyev, Allah can sağlığı versin. İndi də millətin içindən çıxanda başı uca çıxır. İndi də məclisə girəndə hamı ona ehtiram göstərir. Elə girən ki, sabahlar bu vəzifədən gedəndən sonra səhər ehtiram göstərsinlər. Ən azından bir vətəndaş kimi səhər hörmət eləsinlər. Ucar rayon deputatı, sizə üzümü tuturam. Gedirsən bura 300 nəfər adam qəbula yazılır, gəlir 10 nəfər, 15 nəfər, 20 nəfər, 30 nəfər qəbul edib çıxıb gedirsən ki, mənim işim var. Nə işim var? Sən bundan vacib iş ola bilər. Bir söz deyən kimi də deyirlər, məktub yazın bizə. Siz nəsiz qardaş, siz kahsız, patişatsız, nəsizsiz? Kimsiz, deyilsiniz? Sizin işinizdir, birbaşa işinizlə məşğul olun da. Bu insanların problemini həll eləmək, bu şəhidlərin qeyrətin namusunu çəkmək, bu millətin səsini yuxarılara çatdırmaq sizin işinizdir. Birbaşa sizin işinizdir o. Sadəcə olaraq, yenə deyirəm, torpağın altında düz yatmaq üçün, torpağın üstündə düz yaşamaq lazımdır.